Hər vaxtınız xeyir, dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda, Masazır qəsəbəsində 35 kvadrat 2 otağa düzəldilmiş belə bir mənzil təqdim edirəm. Qurtuluş 93 kompleksinə yaxındır Masazır qəsəbəsində. Dəhlizin sağ tərəfində mətbəx üçün yer nəzərdə tutulub, belə gördüyünüz kimi. Döşəmə qranitdir, altı tam şəkildə axıra qədər isti poldu, döşəmə istidir. Qaz, su, işıq var, lift var. Kompleksə yaxındır, qurtuluş kompleksində bağça məktəb də var. Belə bir hamam otağıdır. Evin bu hamam otağının aksesuarları qoyulacaq. Burada mətbəx mebeli də qoyulacaq. Lazım olsa bu qaydada da satmaq olar. Amma dediyim, sadaladığım şeylər bu mətbəx mebeli də hamam aksesuarları qoyulandan sonra qiymət, video görüntülü məlumat yenidə baxa bilərsiniz. Burada yataq otağı üçün belə bir yer nəzərdə tutulub. Yataq otağı da isti poldu buradadır. Qaz sayğacı kombinin yeri buradadır. Qapı da qoyulacaq bura. Burada da mətbəx o hissəyə düşür. Burada da qonaq otağı kimi. Qiymət video gördüyünüz məlumat yerində 35 kvadrat bir mənzil təqdim edədim sizə. Kanalımızı izləməyə davam edin. Kanala abunə olmalı.